Pazar günü saat 12:30 ve zirve bilik yarışı efirdədir. İkinci mövsümdə birincilik uğrunda mübarizə devam edir. Bu dəfə Gedəbəy rayon Zəhmətkənd Məktəbi ve Göygöl Şəhər Məktəb Liseyi karşılaşır. İnəyər Paklı Meşələr Tayqa adlanır ve yerleştiği iqlim quşağı, mülayim iqlim quşağı. Tuz əmələ gətirən oksidlər isə özlüyündə tuş, duz və amfitroksidlərə bölünür. Regional mərhələdə hər bir komanda öz bölgəsinin qalibidir. Amma biz onların arasında ən biliklilərini seçirik. Bu buraxılışa 15 fevral saat 12:30-da Kəpəz TV-də baxa bilərsiniz. Təşkilatı dəstək İmarat Təhsil Mərkəzi. Təşkilatı dəstək Turan İnkişaf Mərkəzi.